Səhhətinə görə koronavirusa qarşı vaksin olunmayan şəxslər üçün əks göstəriş sertifikatının hazırlanması həmin insanların sağlamlığı üçün ən effektiv yoldur. Bu sertifikatlar əsasən süd verən analar, hamilələr, ümumiyyətlə əks göstərişləri olan şəxslər üçün nəzərdə tutulub. Peyvənd vurulmasına əks göstərişi olan vətəndaşların müəyyən edilməsi ilə bağlı yaradılan komissiya isə bundan sui-istifadə edənlərin, saxta arayış alanların qarşısını alacaq. Qeyd edək ki, avqustun 9-undan vaksinlə qarşı əks göstərişləri olan şəxslərə əks göstəriş sertifikatının verilməsinə başlanılacaq. Məsələn, götürək ki, bir insana böyrək köçürülüb və bu adam ömür boyu immun sistemi zəiflədən dərmanlar içir. Siz buna necə peyvənd vuracaqsınız? Və ya götürək ki, bunda qırmızı qurdeşənəyi xəstəliyi var. Bu adam müntəzəm olaraq kortikosteroid istifadə edir. Bu insana peyvənd vurmaq olmaz. Bu insanın bədəninə ziyandır. Ha, onun qardaşı üçün ziyan deyil, məsəl üçün. Amma bunun özü üçün, belə bir problem olduğu üçün ziyandır. Eləcə də onkoloji xəstəliklərindən ötürü kimyoterapiya alan insanlar var. Bu insanlara da peyvənd vurub onların immun sistemini oyandırmaq olmaz. O, bu qrup insanlar peyvənd oluna bilməz. Bundan əvvəlki qaydalara görə bu insanların müəyyən fəaliyyətlərdən məhdudiyyəti var idi. Məsələn, bunlar idman salonuna gedə bilmirdilər. Əlbəttə ki, kimyoterapiya alan insan da idman salonlarına, toya və s. gedə bilməlidir. Amma indi peyvənd üçün əks göstəriş sertifikatı verilməyə başlayır, artıq 9-undan bildiyim qədərilə. Bu peyvənd vurulması tibbi cəhətdən əks göstəriş olan insanlara verilir.